Tokyo Olimpiyadasında çıxışlarını başa vuran taekwondoçularımız Milad Beyqarçıqani və Fəridə Əzizova karyeralarını başa vurmaq barədə düşünmədiklərini bildiriblər. Bir dənə bu qızmaqla olmaz adam idmanı bitsin, kariyeri bitsin. O hələ özümünə inanıram ki, nəticələr olacaq inşallah və Allah'ın köməyinlə davam edəcək. Əgər Allah istəsə, hə, əgər inşallah pis olmasa, nəticə yazədə pis olmasa, yazədə olmasa məndə inşallah davam edəcək. Olimpiyadada nə nəticə olursa olsun, mən hələ ki, idman kariyeramı bitirmək fikrində deyiləm. Və dünənki məğlubiyyətdən sonra isə onu da deyirəm ki, yəni gələn olimpiyada 3 il qalıb və mən bu 3 ili, yəni Allah nəsib eləsin, heç bir travmam, heç bir belə bir ciddi əzilərim olmasın və o 3 ili də daha çox əziyyət çəkərək Allahın köməyi ilə gələn Fransadakı olimpiya oyunlarına da lisenziya təmin edəcəm.